Mübariz sabahınız hayırlı olsun. Bugün hangi şehirdesiniz? Buyurun, eşi de isim. Sabahınız xeyirli olsun. İslam Ukrayna'da paytaxt Kiyev'deyim. Ötən gecə səhərə yaxın uzun müddətlik, bir müddətlik sakitlikdən və sabitlikdən sonra Kiyev şəhəri də başda olmaqla demək olar ki, Ukraynanın bütün vilayətləri, bütün ölkə Rusiya ordusu tərəfindən hava hücumuna məruz qaldı. Ümumilikdə 30-dan çox hava zərbəsi cəhdi oldu Ukrayna ərazisinə. Bu Kiyev vilayəti, Jitomir vilayəti, Çernigov vilayəti, hətta Qərb bölgələrində Lviv və İvano-Frankovski vilayətləri də bu hava zərbələrinə məruz qaldılar. 20-10-a qədər qanatlı raket, onlardan biri ballistik, İskəndər tipli ballistik raketdir. Ukrayna Silahlı Qüvvələrinin baş komandanlığının yaydığı məlumata görə hava zərbələrinin hamısının qarşısı alınıb, lakin onların qalıqları ərazilərə düşərkən evlərə və digər obyektlərə zərər veriblər, dağıntılara səbəb olublar. 30-dan çox isə ümumilikdə 30-a qədər təxminən drone hücumu olub Rusiya ordusu tərəfindən eyni vaxtda bu Kiyev vilayətinə, yenə mərkəzi, Ukraynanın mərkəzi və qərb vilayətlərinə, o cümlədən Kherson, cənub istiqamətində cəbhə bölgəsinə yaxın Kherson, Nikolayev, Kharkov, Donetsk vilayətlərində də bu hava zərbələri olub. Bunların təxminən 20-yə qədər Ukrayna silahlı qüvvələrinin Ukrayna hava hücumuna müdafiə sistemi tərəfindən qarşısı alınsa da digərləri zərbə yendirməyə, zərər verməyə imkan tapa biliblər. Dağıntılar var, itkilər var. Odessa vilayətində taxıl zərbəsinə, taxıl anbarına endirilən zərbə nəticəsində hətta bir nəfər orada aqronomun həlak olduğu bildirilir. Digər itkilərlə bağlı yəqin ki, gün ərzində statistika açıqlanacaq. Kherson vilayətində endirilən hava zərbəsi zamanı bir Azərbaycanlının evi şəhərin kənarında, Dnepr çayının sağ sahilində, yəni Ukrayna nəzarətində olan ərazidə bir Azərbaycanlının evi ciddi dağıntıya səbəb olub. Yeri gəlmişkən İslam, bu yəqin ki, izləyicilər üçün də maraqlı olar. Mən özüm apardığım bir statistikanın, bir müddət əvvəldən indiyə qədər apardığım bir statistikanı açıqlamaq istəyirəm. Əvvəlcədən qeyd edim ki, bu mənim müşahidələrim imkan daxilində apara bildiyim araşdırmanın nəticəsidir. Yəni rəsmi statistika deyil. Mənim bilmədiyim rəqəmlər də var. Ümumilikdə müharibənin ilk günündən indiyənə qədər təxmini hesablama apardığım araşdırma nəticəsində hesablamaya görə Ukraynada 60 həmyerlimizin, Azərbaycanlı ailənin evi bəziləri tamamilə dağılıb, bəziləri ciddi zərər görüb. Bunlardan 30-u ümumilikdə Donetsk vilayətinə, onlardan Donetsk vilayətində bu 30-dan 20-si ötən il ağır döyüşlərin getdiyi və bu ağır döyüşlərdən sonra işğal olunan Mariupol şəhərinin payına düşür. 10 Azərbaycanlı evi dağılan və ciddi zərər görən Kharkov vilayəti, 10 Kherson və Nikolay vilayəti, digər rəqəm isə yerdə qalan vilayətlərin payına düşür. Bu, yenə təkrarlayıram, bu 60-a yaxın həmyerlimizin Azərbaycanlı ailənin Azərbaycanlı ailənin evi Ukraynada müharibənin ilk günündən indiyənə qədər ciddi zərər görüb, dağıntılara məruz qalıb və bu mənim apardığım araşdırmanın nəticəsidir və rəsmi məlumat deyil.